Halinde şokları halli. Çok güzel iki ellerine giydi. Elceleri bir bir giydi ham yerlerinde. Bir bir. Ama gelin sana falan. Burada kuvarlar. Ama görüyor. Aa baskı kaşıldı. Gelsin falan. Sus daha salafanları var. Ben bakayım. Bizim şagirdlərimizin bu gün burada bu fəallıqla Xəzər rayonunun tullantılardan təmizlənməsində, çirklənməsində o yaxından iştirak elənməsi, təmizlik işlərində iştirak elənməsi mənim çox xoşuma gəlir. Sağ olsun Eko Aləm İctimai Birliyi ki, bizə buna yaxından kömək elədi. Yəni bizim özümüzün ideyalarımız var idi. Biz artıq yanvar ayından başlayaraq, özümüz məktəb olaraq Xəzərin tullantılardan təmizlənməsi mövzusunda geniş tədbirlərimiz olmuşdu. Uşaqlarımızı maarifləndirmişdi bu sahədə. Eko Aləm İctimai Birliyinin də bu təşəbbüsü bizim məktəblə bərabər bu işə qoşulması bizi çox sevindirdi. Çünki şagirdlərimizin bu sahədə maariflənməsi bizə çox lazımdır. Biz həmişə çalışırıq ki, şagirdlərdə bu hissləri aşılayaq ki, şagirdlər özləri birbaşa iştirak eləsinlər ekologiyamızın təmizlənməsində, Xəzərin tullantılardan təmizlənməsində. Çünki Xəzər hamımızındır, bizimdir, məhz elə o şagirdlərindir. Onların özləri üçün lazımdır ki, təmiz olsun, təmiz hava uçsunlar, yayda istirahətə gələndə təmiz mühitdə istirahət eləsinlər. Bax, hər yan şüşə qırıntılarıdır. Onları bu günləri o təmizləsələr, sabah uşaqların beyinlərində qalacaq o fikirlər və artıq biləcəklər ki, özləri onsuz da eləməyəcək. Amma kənardan eləyənlərə də onlar necə olaraq bir təzik göstərəcəklər ki, olmaz. Bunları biz təmizləmişik. Biz təmizləməliyik, çünki öz istirahətimiz üçün lazımdır. Çünki sabah o şüşələr bizim ayağımıza batacaq. O tullantılardan biz zəhərlənəcəyik. Bizim ekologiyamız zəhərlənəcək və biz ona görə də çox sağ olsun mən o İctimai Birliyə, yenə deyirəm, Ekoaləm İctimai Birliyinə çox təşəkkürümü bildirirəm ki, yəni bizə də yaxından kömək elədilər. Biz məktəb olaraq qoşulmuşduq. Onlar da praktik olaraq bu işin həyata keçirilməsində bizə yaxından kömək elədilər. Sağ olsun uşaqlarımız da həmişə bu ruhda böyütməyə çalışacağıq. Yəni bu yolda yəqin ki, biz yorulmamalıyıq ki, uşaqlarımız belə görürsünüz necə mütəşəkkil olaraq həvəslə girişiblər. Ola bilsin ki, bu sahəni biz tam təmizləyəcəyik. Bugünkü tədbirin çox böyük əhəmiyyəti vardır. Bugünkü tədbir Xəzər dənizinin məişət tullantılarının təmizlənməsi xarakterini daşıyır. Tədbirin əsas məqsədi uşaqların, məktəblilərin ekoloji maarifləndirilməsi, onların ətraf mühitə, təbiətə münasibəti xarakterini daşıyır. Burada uşaqlar göründüyü kimi xüsusi geyimlə ətraf mühiti təmizləyirlər və Sevil xanım da başda olmaqla bizim deməli, Bakı şəhəri üzrə ekoloji mərkəzlərinin direktoru Tamilla xanım, Salam müəllim burada olmaqla bu işi həyata keçiririk. Biz çox sevinirik ki, belə tədbirlər Bakı şəhərində, Xəzəryanın sahildə həyata keçirir və istəyirdik ki, çox tez-tez belə tədbirləri biz birlikdə həyata keçirək. Tədbiri dəstəkləyirik, şagirdlərimiz çox böyük həvəslə bu tədbirə qoşulublar. Arzu edirik ki, bundan sonra bu cür tədbirlərimiz tez-tez olsun. Xəzəryanı sahillərin abadlaşdırılması, təmizlənməsi işində biz də fəal iştirak edək, öz töhfəmizi verik. Amma biz mesela hala geldik olmuyoruz. Sonra başka şeyler mesela bakarız, ne bileyim. Gazetler, adı gazetler. Bir daha bacı oldu. Sen de buraya da. Ay bacı oldu. Hadi hadi hadi. Anıllı. Musa, burayı ölçü de yerim. Hadi hadi hadi. Bir lazım dön. Bu da.
Biz bugün bura tədbir, ekoloji tədbirinə görə buranı təmizləməyə gəlmişik və buranın təmizlənməsində böyük rol oynamaq istəyirik. Mən Mirişli Samir, İntiqam oğlu, 123 nömrəli tam orta məktəbin 8C sinif şagirdi. Bugün bura gəlməyimizin məqsədi odur ki, ekologiyamızı təmiz tutmaq, Xəzər dənizimizin ekologiyasını təmizləmək məqsədi ilə bura yığışmışıq. Mən Seynova Zeynəb, Təyavuş qızı. Hazirin Abdül Tağıyev adlı 123 saylı orta məktəbdə 8-ci sinifdə oxuyuram. Mən bugün burada olmamızın səbəbi ekologiya, yəni Xəzər dənizimizin təmiz olmasını, buraların çirkli olması nəticəsində biz buraları təmizləmək istəyirik. Və buradakı bütün zivləri yığıb, digər tamaşaçılara da bunu demək istəyirəm ki, gəlsinlər, dənizimizi təmizləsinlər və batırmaq əvəzinə daha çox kömək eləsinlər. Mən Rüstəmov Kamran Eyşanoğlu, 123 nömrəli tam orta məktəbin şagirdiyəm. Bugün buraya yığışmaqda məqsədimiz dəniz kənarı çirklənmənin qarşısını almaqdır və tədbirimizin adı ekoloji çirklənmənin qarşısını almasıdır. Hər kəs bu qaydaya riayət etməlidir. Böyükdən tutmuş kişiliyinə kimi hamı çirklənmənin qarşısını almalıdır. Bu bizim ilk öncə sağlamlığımıza çox xeyirdir. Bugünkü gün biz Azərbaycan Respublikası Prezidenti yanında dövlət qəhetələrə dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə ekoloji maarifləndirici layihə həyata keçirdirik. Xəzər dənizinin sahilinin məişət tullantılarından təmizlənməsi və uşaqlarla sağlam ətraf mühit, sağlam uşaqlar mövzusunda təşviqat kampaniyası aparması layihəsini həyata keçiririk. Bugün 123 nömrəli məktəbin şagird və müəllim kollektivi ilə, QHT nümayəndələri ilə biz bugünkü tədbiri həyata keçirmişik. Bundan başqa bizim tədbirimizi keçirmək üçün biz müraciət elədik Xəzər rayon icra hakimiyyətinə, təhsil şöbəsinə. Böyük məmnuniyyətlə bizim layihəyə dəstək verdilər. Dəstək verməklə yanaşı özləri də iştirak elədilər bu tədbirdə. Böyük bir, geniş bir tədbir həyata keçirdik və hər kəs burada məmnun oldu. Həm uşaqlar bildilər ki, ətraf mühitin məişət tullantılarla çirklənməsi necə ciddi bir problemdir. Bu dənizin həm sahilinin, sahil yanı yaşayan insanların, dənizin fauna, florasına necə böyük təhlükə yaratdığını uşaqlar özləri gördülər. Çünki ətraf mühitin çirklənməsində bizdə uşaqların da rolu çox böyükdür. Məsələn, yayda mən özüm dəfələrlə çimərlikdə görmüşəm ki, uşaqlar plastik maddələrin butulkaların içinə qumu doldururlar, qumları bağlayırlar, atırlar dənizə, batmayanda hətta daşda doldururlar ki, geçsin dənizdə batsın. Amma bu butulkalar çürümür. Biz maarifləndirici plakatlar da hazırlamışıq ki, bu plastik maddələr neçə ildən bir çürüyür, çürümürlər, elə şeylər ki, ümumiyyətlə çürümürlər. Sonra uşaqlara maarifləndirici kitab, broşür paylamışıq ki, zibillərin nə boyda böyük təhlükə olduğu haqqında onlar məlumat alsınlar. Hazırda dünya okeanları, məişət tullantıları, xüsusən plastik tullantılarla olduqca böyük çirklənmələrə məruz qalıb. Okeanlarda çox ciddi plastik tullantılardan ibarət zibil ləkələri yaranıb ki, hətta buna yeni bir plastosfera adı da veriblər. Plastik bir belə deyək də qitə formalaşıb okeanda. Çox olduqca ciddi bir problemdir. Mən düşünürəm ki, bu sahədə çox ciddi iş görmək lazımdır. Hər kəsin buna ehtiyacı var maariflənməyə. Təşəkkür edirəm hamıya, bizim ideyamızı dəstəklədiklərinə, 13-cü kanala, xüsusən öz təşəkkürümü bilirəm ki, bizim dəvətimizi eşidib, gəlib bu bizimlə burada bugünkü tədbirdə iştirak edirəm. Hamıya, öz QHT yoldaşlarıma, dostlarıma, hamısına təşəkkür edirəm. Sağ olun ki, nəyə ki onlar dəstəkləyir, onlar özləri də çalışdılar burada hamı ilə bir yerdə. Çox sağ olun.